Salam dostlar, mən Fəriqə, YouTube kanalıma xoş gəlmişsiniz. Bu videoda sizə Rəfiqə Məkkə ilə birgə yanvarda və dekabr ayında getdiyimiz bir operadan, bir də konsertdən danışacaq. Həm yanvar ayında, həm də dekabr ayında bir o qədər vaxtımız olmadı. İşlərimizlə bağlı olaraq bir sıra konsertlər əslində planlaşdırıqsan gedə bilmədik. Yalnız opera balet teatrına gedə bilirik dekabrda. Mən çox səbirsizliklə gözlədiyim və Məkkənin mənə sürpriz elədiyi Faust operasına getmiş olduq. Bir də yanvar ayında Azərbaycan Dövlət Simfonik Azərbaycan Dövlət Filarmoniyasında, Azərbaycan Dövlət Simfonik Orkestrinin ifasında, xaricdən gələn pianoçunun ifasında və ümumən olaraq orkestrinin ifasında səslənən əsərlərin konserti keçirdiyi konsertə getmiş olduq. Fuad İbrahimovun dirijorluğu ilə və biz bu iki konsert haqqında bir videoda danışmaq istədik. Əvvəlcə danışım Faust operasında. Mən uzun müddət idi, hətta noyabr ayı konsertlər videosuna danışımda da qeyd eləmişdim ki, uzun müddət idi opera baletə getmirdim. Bilmirəm, hamı elə hiss edir, amma mən opera baletə, yəni bəlkə də bizim musiqi aləminə aid insanlar. Hə, getməyəndə adamın ürəyi darıxır ki, yəni opera baletə mən getməmişəm, axı noyabra qədər getməmişdim. Dekabrda getdim Fausta. Faust operası ümumi olaraq deyim ki, Charles Gounod'un, yəni fransız bəstəkarı Charles Gounod'un əsəri idi. Və məhz Charles Gounod 1818-ci ildə Parisin Latın məhəlləsində anadan olub. Həmin o Latın məhəlləsi xüsusilə olan bir məhəllədir. Yəni əslində internetdə araşdırsanız görərsiniz ki, orada həqiqətən də xüsusilə Latın məhəlləsi adlanır. Evin ikinci oğlu olaraq dünyaya gəlmişdi. Özündən böyük qardaşı var idi və qardaşı memar idi. Atası isə rəssam olub, çox istedadlı bir rəssam idi. Anası isə musiqiçi idi. Qısa bir müddət sonra atasını Versal sarayına, yəni həmin dövrün belə deyim də sarayına, mövcud olan sarayına rəsmi olaraq rəssam kimi təyin edirlər və orada yaşamağa başlayır ailə. Çox qısa müddət sonra təəssüflər olsun ki, ailə atasını itirmiş olur, yəni Charles Gounod atasını itirir. Əslində anası Charles Gounod'u belə deyim də musiqiçi olaraq görmək istəmirdi. Hətta düşünürdü ki, musiqiçi də olmayacaq. Çünki Latın və Yunan dillərini çox gözəl bilirdi və belə hesab eləyirdi ki, o kişi nasıl olacaq. Amma görünür, həm yəqin ki, ola bilsin irsi olaraq, həm incəsənətə çox böyük marağı var idi, həm anasına musiqiyə marağı çox yaxşı var idi. Ailə olaraq incəsənət. Yəni o genlərindəki sevgi özünü göstərir və istedad özünü göstərir. Eyni zamanda da sevgisi olmuş olur və incəsənəti seçmiş olur. Ona görə də o 18 yaşındaykən Paris Konservatoriyasına daxil olur. 3 il sonra ən yaxşı mükafatlardan biri olan Fernand Kantadasına görə Roma mükafatına layiq görülür və 3 il ərzində Almaniyada, İtaliyada olur və ümumi olaraq belə deyim də, digər bəstəkarların operaları ilə, əsərlərlə tanış olmuş olur. Hansı ki, bu dövrdə Beethoven'ı dinləmiş olur, Don Juan operasına baxmış olur. Hətta Don Juan operasına baxdığı zaman belə bir ifadə istifadə eləmişdi ki, mən başlanğıcından sonuna qədər bu musiqi, bu əsər məni məftun eləmişdi. Həqiqətən də, olmanı düz deyən Mozart musiqisindən məftun olmaq mümkün deyil. Həqiqətən də, onun sehrini də tamamilə də düşmüşdü şalğını və ona görə də məhz musiqini seçmiş olur. Lakin oradan qayıtdıqdan sonra isə daha çox dini musiqi, yəni dini əsərlər yazmağa başladı. Çünki kilsədə orqan ifaçısı vəzifəsində çalışırdı. Maraqlı burasıdır ki, orada mən məsələn belə bir fikir rastına gəlmişdi ki, Nistoçvi kak çilovik, kak xudojnik. Yəni, incəsənət adamı kimi, həm də insan kimi, sabit bir insan olmayıb. Yəni, necə deyim, təsirlərə çox tez-tez məruz qaldı, fərqli təsirlərə çox tez-tez məruz qaldı. Bu da onun əsərlərində özünü göstərdi əslində. Yəni, hər dəfə fərqli janrlara müraciət eləməsindən tut da, daha çox dini əsərlər yazması eyni zamanda bu özünü göstərir. Ümumi olaraq 12 operanın müəllifi olsa da ən məşhur operalar, məhz Faustun Romeo and Juliet operalardır. Və Faust operası, ümumi olaraq deyim ki, yəni, müraciət olunması əslində həm bir qədər ehtiyatlı olan, amma eyni zamanda da bəlkə də cəsarət istəyən gözəl mövzudur əslində. Ümumi olaraq Faust maraq doğuran mövzudur, yəni istənilən halda maraq çəkən bir mövzudur düşünürəm. Həm Faust mövzusu, ilk dəfə olaraq Faust, belə deyim də, rəvayəti haqqında məlumatlar 1500-cü illərə aiddir. Daha sonra ilk dəfə yazı olaraq 1500-lərin sonunda artıq o konkret olaraq bir, belə deyim də, mövzu obyektinə çevrilmiş olur. Və ümumi olaraq fərqli-fərqli bəstəkarların, fərqli-fərqli ümumiyyətlə incəsənət adamlarının yaracılığında Faust mövzusu var. Həm musiqiçilərin var, həm rəssamların var. Ümumiyyətlə incəsənət adamları özləri hər cür, hərəsi özünə məxsus formada təfsirini verib, belə deyim də, o həkim Faustun rəvayətini. Amma musiqidə konkret olaraq müəyyən, belə deyim də, müraciət edən insanlar var. Onlardan da
Musiqidə qısa olaraq deyim ki, məsələn, Wagnerin bu mövzuda uverturası var, Faust uverturası. Olduqca maraqlı musiqi dili var, yəni özünə məxsus Faustu Wagner özünə məxsus şəkildə istifadə edib. Daha sonra Listin bu mövzuda kantatası var, Berlioz'un Faust operası var və haqqında danışdığımız Charles Gounod'un yəqin ki, bu digər əsərlərdən, digər operalardan deyərdim daha çox. Düşünürəm ki, Berlioz'un Faust operası, yəni bu qədər, Charles Gounod'un Faust operası qədər aktual deyil, yəni eşidilən deyil. Musiqisi, məsələn, ifa olunanda Charles Gounod'un məhz Faustundan bilmək olur ki, məhz bu Gounod'un Faust operasındandır. Bilmirəm, ya da... Ümumi olaraq, hər nə qədər 12 opera yazmış olsa da, o, belə deyim də, özünün müəyyən bir böhran dövrü olur. Hər bir bəstəkarda, hər bir daha doğrusu yaracaq insanda, həm rəssamda, istənilən halda bəstəkarlarda müəyyən depresiv dövr olur. Bu, Charles Gounod'da da olmuşdu. O, çox şeyini məhz opera janrına müraciət etməkdə görmüşdü. İlk operasını yazmışdı, uğursuz olmuşdu. Əslində, Faust operası da uğurlu olmamışdı. Onu demək istəyirdim məndə ki, yəni Faust da heç uğurlu. Amma ki, onu da qeyd edirlər ki, 19-cu əsrin məhz fransız operası yaradıcılığında ən yüksək səviyyəyə çatmış operalardan biri sayılır ki, onun ilk amma tamaşası uğursuz alınmışdır. Yəni 10 ildən sonra hətta Fransanın Parisində belə səhniyə qoyulmamışdı o. Grand Operada səhniyə qoyulmayıb. 10 ildən sonra 60-cı illərin sonu üçün artıq müəyyən səviyyəyə gəlib çatması. Müəyyən dəyişikliklərlə qoyulmuşdu. Yəni, heç Charles Gounod'un musiqisini, daha doğrusu belə deyim də, ilkin versiyada yazılan formanı bəyənməmişdilər və orada müəyyən dəyişikliklər etməsini istəmişdilər. O ilkin forma dediyimiz nə idi? Yəni, burada daha çox dialoqlardan istifadə olunmuşdu. Orada olan tamaşaçılar, tənqidçilər buna yüksək qiymət verməmiş və getdikcə həmin o illər ərzində, 10 illik ərzində Gounod operanı dəyişməyə çalışmış, daha çox reçitativlər əlavə eləmiş, yəni reçitativlər artıq musiqidə əlavə eləmiş və bayaq qeyd elədiyimiz kimi 19-cu əsrin ən yüksək səviyyəli operalarının sırasına daxil olmağı bacarmışdı. Və ümumi olaraq deyim ki, libretto müəllifləri Michel Carré'nin Jules Barbet idi və bu opera əslində səhnələşdirilməsi həm də eyni zamanda, məsələn, müasir dövrdə çox böyük maddiyyat tələb eləyən operadır. Yəni, çox böyük kütləvi səhnələr var və çox uzun müddət davam eləyən bir operadır. Yəni, həm də mövzu etibarlı da eyni zamanda ağırdır, amma həqiqətən də maddiyyat baxımında da 3 saat müddəti var. Yəni, davam eləyir. Bu operaya gedəndə vaxtı nəzərə alın. Alın və ayrıca olaraq, məsələn, oradan Valpurgiya gecəsi var ki, məhz operadan ayrıca ifa olunur və çox da məşhur bir, belə deyim də, hissədə. Daha çox deyərdim ki, həmin hissə ifa olunur. Yəni, tez-tez operanın səhnəyə qoyulması bir qədər çətin olduğu üçün ona daha çox müraciət edirlər. Amma əgər şansınız olmuş olsa ki, nə zamansa qarşınıza çıxsa, getməyinizi tövsiyə edərdim. Bu dəfə isə Sankt-Peterburq Opera Teatrının, belə deyim də, solistləri, orkestri və bütün kollektivi bu operanı səhnələşdirdi. Bu opera məhz Rusiyada teatr ili çərçivəsində keçirilirdi və Sankt-Peterburq Opera Teatrının 33-cü mövsümü sezonu münasibəti ilə idi, sezonu çərçivəsində idi. Opera ilk dəfə, qısa olaraq onu deyim ki, Rusiyada ilk dəfə İtaliyalı ifaçılar, İtalyan orkestri tərəfindən ifa olunmuşdu, amma sonralar isə artıq bu orkestr bu əsəri mənimsəyib və fikrimcə orkestr də, solistlər də hər biri olduqca mükəmməl ifa elədilər bu operanı. Bir də ki, Rusiya Sankt-Peterburq operasında artıq bu var, bütün dünyada ümumiyyətlə bu var. Müəyyən dövr operalarını artıq müasirləşdirirlər. Məsələn, geyim baxımından, hərəkətlər, davranışlar baxımından, sonra jestlər, manera baxımından artıq sanki texnika baxımından, Texnika baxımından da sanki müasir dövr hansısa filmə baxırmışıq kimi gəlir insana. Yəni, bu Sankt-Peterburq teatrında da var idi. Bilmirəm, mən buna müsbət öz fikrimdə mən müsbət baxıram. Yəni, bir qədər
qədər müasirləşməyi. Təbii ki, bu köhnə lent yazılarında həmin o dövrləri əhatə edən versiyada da qalacaq, amma müasir formada gözümüzə dəyməyi, görünməyi mənim fikrimcə daha gözəldir ki, Sankt-Peterburq Opera Teatrıdakı bunu çox gözəl bacardı. Məsələn, səhnədə hərəkət eləyə-eləyə, qaça-qaça, hətta uzanmış bir variantda, formada da ifaçılar məncə gözəl ifa eləyirdilər, yəni solistlər səhnədə. Ən çox əslində Məhkənin bəyəndiyi məqam, əslində bir şey qeyd edeyim ki, orada Məhkə məsələn İsveçdə olanda, sən demişdin ki, o titrlərin getdiyi zaman İsveç dilinə tərcüməsi var idi. Onu burada da tətbiq etmişdilər. Çox təəssüf olsun ki, məsələn, onu bizdə tətbiq etmirlər və bizim kütləvi olaraq İtalyan operalarına getmək bir qədər çətinləşir bizim. Bir şey deyim, bizdə məhz Faust-da niyə görə bu tətbiq olmuşdu? Çünki Sankt-Peterburqun kollektivi idi və orada da tərcümə olan dil rus dilində idi. Faust orijinal olaraq ifaçılar fransız dilində ifa eləyirdilər. Lakin alt yazıları isə rus dilində gedirdi. Yəni, bu yenə də bizim etdiyimiz bir şey deyildi. Amma sənin anı bunu bizdə tətbiq etmək olar da. Etmək olar, yəni, əgər sən İsveçə gedəndə orada İsveç dilinə tərcümə olunubsa o İtalyan operaları. Hər bir opera bizdə teatrında var. Mənim, yəni, səhv eləmirəmsə, olmalıdır bu çox opera teatrlarında. Çünki insanlar başa düşməlidirlər. Həm də hər bir, ora gələn hər bir kəs axı musiqiçi deyil. Sadəcə ola bilər ki, incə sənət vurğunu ola bilər və yaxud da teatrları gəzməyi, muzeyləri gəzməyi sevən biri ola bilər ki, yəni bu mövzunu tam olaraq bilməyə bilər. Ona görə də fikrimcə elə alt yazılı olmağı öz dilində, doğma dilində olması gözəl bir şeydir. Deməli ki, əgər orada böyük ekranda bunu quraşdırmaq, bizdə bunu tətbiq etmək mümkündürsə, deməli ki, yəni bütün o effektləri ruslar deməli bunu tətbiq edirlərsə, deməli ki, biz də bunu eləyə bilərik də. Mənim sadəcə bəyənmədiyim demeyim, bir qədər necə deyim, konservativ. Yanaşdığım məqam. Məsələn, orada mən əlbəttə texnikaya qarşı deyiləm, müsbət halda istifadə olunacaqsa hər zaman üçün tərəfdarıyam. Sadəcə, mən hər zaman incəsənətdə insanların bir qədər, yəni incəsənətdən başa çıxması insanın onu düzgün yola, belə deyim də, aparır deyə düşünürəm. Çünki incəsənət insanı gözəl duyğular əslində sövq etməlidir. Mən belə hesab eləyirəm. Çünki 20-ci əsrdə, məsələn, elə operalar var ki, inanın, baxılması belə o qədər ağırdır, o qədər çətindir ki. Və Şarl Qunoda, məsələn, orada nə tətbiq olunmuşdu? Arxada, fonda müəyyən mövzu, əgər baxsanız, orada görərsiniz ki, dünyanın fəlakətləri. O da çox gözəl, yəni, işlənmişdi. İşıq effekti. Xanımın adı yadımdan çıxdı, amma Sankt-Peterburq teatrında çalışır. Yox, daha doğrusu, Rusiyanın musiqili teatrında çalışır. Adın yadımda saxlaya bilmədim. Bir balaca sadəcə haqqında məlumat araşdırdım ki, o Rusiyada İncəsənət Universitetinin bu işıq üzrə, yəni rəssamlıq üzrə bu cür, yəni bu səpkidə bitirib, fikrimcə çox qəşəng alınmışdı. Yəni, bilmirəm, bəlkə biz bunları çox görməmişik, hansısa bir zəif bir bu element bizə çox böyük gələ bilər, amma doğrudan məncə dünyada tətbiq olunan sistemdə bəlkə də bizim görməmişik. Yəni, bilirəm, indi sən başqa formada onu deyəcəksən ki, çox ağır idi, amma ağır olsa da, olmasa da, ümumiyyətlə onun tətbiqi, arxa fon, işıqlar, bütün hamısı məncə çox gözəl idi. Hamısı bir-birindən həm ahənglik təşkil eləyirdi. Məhkəni deməyə çalışsa, harmoniya. Yəni, dünyada bu tətbiq olunur, çünki biz YouTube-da girib baxırıq ki, yəni çox daha başqa formada, hətta müasirləşmiş geyimlərlə, adicə bizənin Carmen-i müasirləşmiş geyimlərlə baxanda adam elə gözəl xoş təsir var. Ki, mən ona o formada baxmışdım, onu demişdim. Formada sadəcə, məsələn, bu mövzu etibarilə arxada fonda məni o daşqınları görmək, necə deyim, dünyada baş verən o zəlzələri, təbii hadisələri görmək bir növ insanlara o ağırdı da, yəni Faust orada müxtəlif fikirlər düşünürdü. Yəni, onsuz da Faust ağırdı. Çünki biz siz, yəni belə bir şey deyildi. Umumiydi amma məncə. Çünki ora başqa nə işıq effekti vermək olardı. Bəlkə də haqlı yanaşmadı. Sadəcə mənim deməyə çalışdığım, onsuz dünyada, Avstraliyada onsuz yanğınlar var. Afrikadakı su problemini həll eləyə bilməmişik. Dünyada onsuz bu kimi problemlər var və operaya biz gedəndə sanki dünyadan ayrılmağa getmirik. Müasir, yəni daha doğrusu dünyadan
qaytarmaq dedim, reallığa hardasa 2 saat unutmağa görə. Bəlkə. Hə, onda daha romantik operalara getmək olar. Amma məncə məhz bu mövzudakı psixoloji dram janrında yazılıb bu opera. Ki, yəni bu mövzunu məncə başqa cür mümkün deyildi. Orada arxa fonda nə hansı şəkillərdən tutaq ki, və yaxud da videolardan. Daha da ağırlaşdırmışdılar da. Hə, o barədə düzdür ki, daha da ağır olur. Amma ki, yəni operanın məğzi budur. Yəni orada ya məncə çox əlaqədə. Bəlkə də biz emosional yanaşıram. Yəni Faustonsuz orada milyon dənə fikir fikirləşir ki, hə, ömrümə yaşamışam, bu qədər eksperiment eləmişəm, amma cavanlığı seçimmi, nə bilim, neyniyimi. Mephistopheldə. Yəni onun elə bir dəndə fikrinə girməyə çalışır və onu yoldan çıxartmağa çalışır. Yəni onsuz bu düşüncələr insan özü özündə müəyyən mühakimələr aparır. Bir də üstünə o şeyləri görəndə nə bilim, yenə də deyirəm, tətbiq olması müasir baxımdan gözəldir əlbəttə ki. Sadəcə mənim deməyə çalışdığım məkan sözü olması, yəni onsuz ağırlı bir qədər də ağırlaşdırılması və mən bir qədər daha da ağır təsir eləyir. Çünki yenə də deyirəm, onsuz dünyada müharibələr var. Müharibələrin qarşısını ala bilmirik və o fəlakətləri bir də orada görəndə, çünki məsələn xatırlayırsansa biz Dans Makabre operası var. Yəni heç o operaya inanın ki, baxmaq mümkün olmaz da. O qədər ağırdır ki və orada o şeylərin səhnəyə çıxarılması onsuz çox ağır mövzudur. Yəni 20-ci əsr onsuz ağırdır və bu qədər də ağırlaşdırılması, yəni Şarl Gounod'un musiqisi əlbəttə ki, çox gözəldir. Deyərdim ki, operanın ən başlıca yaşama səbəblərindən biri də məhz onun musiqisidir. Çox möhtəşəm musiqisi var. Yəni o qədər gözəldir ki, hər detalı, hər o gedişatı eyni zamanda insan çox belə deyim də təsirdə böyükdür, amma özünə məxsus musiqisi, yəni onun yaşadan əslində, ümumiyyətlə dünyada operaların müəyyən mövzular var ki, artıq belə deyim də rəvayətdə itirir, amma musiqisi sayəsində. Məhz o musiqi sayəsində onlar yaşayırlar. Əlbəttə Faust deyə bilmərəm ki, aktuallığını itirib, amma işlənmə təsiri baxımından çox işlənilib, yaşama səbəbi məhz musiqi ola bilər. Aktuallığını itirib deməz, çünki elə bir mövzudur ki, yəni o həyatla mübarizə, insan özü ilə mübarizəsi, özü ilə mübarizə bu istənilən dövrdə hələ ki aktualdır. İndi bilmirik bu sonradan müasirləşərək hansı bir səviyyəyə gəlib çıxacaq insanların həyatla, özü ilə mübarizəsi, amma hələ ki fikrimcə aktualdır. Bir də ki onu qeyd edeyim ki, bu müasirliklə əlaqəli şəxsi fikrimdir ki, məncə incəsənət insanları istəyir rəssamlıq, memarlıq olsun, ədəbiyyat, ədəbiyyat, musiqi. İncəsənət insanları ümumiyyətlə çox azad ruhlu insanlardır. Ona görə də yəni bəzi çərçivələrdə qalmaqdansa müasirliklə ayaqlaşmağı mənim xoşuma gəlir. Yəni mən bəyənirəm bu xüsusiyyəti. Siz nəsinə fikirləşirsiniz? O da maraqlıdır. Yəni, sizin düşüncənizə görə nədir? Siz Şarl Gounod'un həm Faustunu eləmi görmək istəyirsiniz? Hansı interpretasiyada daha çox bəyənmişsiniz? Onu da desəz çox sevinirəm. Əlavə olaraq bir məlumat da verim ki, Sankt-Peterburq Opera Teatrının hal-hazırda belə deyim, fəaliyyət göstərdiyi bina əslində qədimi binalardandır. Və çox yəni görmək istəyərdim ora. Onu çox görmək istəyərdim. Şey, rəsimlərdə gördüm, çox maraqlı və barokko tərzində üslubundadır bina. Çox mən də gördüm o şəkilləri. Yəni fərqli-fərqli fəaliyyətlər göstərir zaman-zaman, amma hal-hazırda isə məhz opera balet operasına, yəni Sankt-Peterburq operasının belə deyim, xidmətindədir və orada operalar səhnəyə qoyulur. Adam fikirləşəndə ki, ora konkret hansısa bir ev olub zaman, yəni bir zamanlar adam. Əslində bizdə də var bu milyonçuların evləri. Tarix muzeyinə məsələn gedəndə görsən ki, bu nə zamansa kiminsə bir ev olub. Maraqlı da hər halda. Ya siz nə fikirləşirsiniz? Ümumiyyətlə Şarl Gounod'un Faust operası haqqında, ümumiyyətlə həmin operaya getmisinizmi, baxdınızmı həmin tərtibatda, yazsanız əslində çox sevinərik. İkinci getdiyimiz konsert isə yanvar ayındakı konsert idi. Əslində o Filip Kapachevski, videonun əvvəlində qeyd elədim, Filip Kapachevski əslində ikinci dəfə idi. Bilmirəm, bundan əvvəl Rostropoviç festivalında da olmuşdu. 3 deməyək vaxt, yəni say baxımından deməyək, çünki mən sadəcə Rostropoviç festivalında bildim ki, olub. Daha sonra bundan əvvəl Üzeyir Hacıbəyli festivalında, hansı ki biz Arqan konsertində idik, gedə bilməmişdik ora və bir də ki bunu bilirik yəni. Gəldi. Bundan artıq bilmirəm, olub yoxsa yox, neçə
neçə dəfə. Onu həm mən də dəqiq deməyim, çünki səhv eləyə bilərəm. Ümumi olaraq konsertdə ilk səslənən əsər Çaykovskinin Romeo və Juliyetta Uvertüra Fantaziyası idi, daha sonra Şostakoviçin iki nömrəli fortepiano konserti səsləndi, sonda isə Rahmaninovun simfonik rəqslərini işləmiş olduq. Çaykovski haqqında belə bir məlumat verim ki, əgər ümumiyyətlə musiqiçi deyilsinizsə və hansısa bir beləyimdə klasik musiqi dinləməyə çalışmağa başlayırsınızsa, çox tövsiyə eləyərdim ki, Çaykovskidən başlamaq eləsində ən uğurlu seçimlərdəndir. Əslində, UNESCO-nun apardığı tədqiqatlar nəticəsində belə bir qənaətə gəliblər ki, ən çox ifa olunan məsələ Çaykovskidir. Yəni, ən adi sadə onun ilin fəsillərini açıb dinləməyiniz, o balaca, belə deyim də, fortepiano üçün yazılan piyeslərdə bir dünya açmış olacaqsınız özünüz üçün. O qədər fərqlidir. Özdə hər dəfə də o yadındadır ki, ayların qarşısında da müəyyən bu izahlar yazılmışdı. Həqiqətən, hər biri çox gözəldir. Heç birini ayrə bilmirəm, hamısı çox gözəldir və hamısında özünə məxsus xüsusiyyəti var və həqiqətən də özünüz üçün, elə hər ayın başlanğıcında açıb həmin ayı dinləsəniz, özünüz üçün tamamilə başqa bir dünyanı açmış olacaqsınız. Çaykovski ümumiyyən həyatı çox fərqli, çox, belə deyim də, bir qədər qəribə bir insan olub. Eyni zamanda da özü Ukrayna kazaklardan idi. Əslində atası Ukrayna kazaklardan olub. Çayka, familiyası Çayka idi. Daha sonra Şostakoviç, Çaykovski onu Çaykovski olaraq dəyişdirib və daha gözəl səsləndiyini düşünürmüş. Atası isə, anası isə fransız idi, əslən fransız idi. Markiz de Suer'in qızı olmuşdu. Təlbiyyətçisi hətta Fanny Dürbax onu Stiklyanlı Malçik, yəni Şüşə oğlan belə adlandırmışdı. Kiçik yaşlarında atası ona orkestrina aləti almışdı. Orkestrina bir növ şarmankanın başqa bir formasını deyim. Orada müəyyən operalardan nümunələri eşitmişdi. İlk dəfə baxdığı opera isə 10 yaşında Glinkanın İvan Susan operası idi. Hansı ki, o zamanlar Çar uğrunda adlandı və Rus klasik operasının əsasını qoymuşdu Glinkanın İvan Susan operası. Ümumi olaraq Don Juan operasını çox bəyənirdi. Deyərdim ki, Mozart çox adama, çox insana İlham mənbəyi olub. Ya, musiqiyə gəlişinə bəlkə də çox ilham mənbəyi olub. Məsələn, Çaykovskidə də belə olub. Hətta Üzeyir Hacıbəyliyin də Mozartın musiqisinə qarşı çox xüsusi bir sevgisi var idi. Çox sevirdi. Hətta tətbiq də eləmişdi onun Çağırgəh rapsodiyası. Mozartın Do major sanatasının bir növ, belə deyim də, xalq çağırıqları üçün işlənməsi də əslində. Həqiqətən də çox, yəni Mozart musiqisini də əslində dinləsəniz, çox möhtəşəm musiqidir. Əlbəttə, onun müzakirəyə ehtiyacı yoxdur. Romeo və Juliyetta Uvertüra Fantaziyası çox möhtəşəm. Ümumiyyətlə, Shakespeare mövzusunun musiqidə işlənməsinin ən gözəl formalarından, ən gözəl təsvirlərindən biri də Romeo və Juliyetta Uvertüra Fantaziyasıdır. İkinci olaraq Şostakoviçin fortepiano orkestr üçün konserti səsləndi. Açıqı, mən həmin fortepiano orkestr üçün konserti işitməmişdim bundan əvvəl. Yəni, heç konsertlərdə də səslənməmişdi və ifaçı məhz Filip Kopeçevski idi. Onun da ifasını Məkkənin qeyd elədiyi, bundan əvvəl Üzeyir Hacıbəyli adına festivalda gəldiyi zaman fortepiano gecəsi idi. Yəni, aha, o qısa-qısa belə deyim də, sırf miniatür əsərlərdən, fortepiano üçün miniatür əsərlərdən ibarət konsert idi. Bu dəfə isə fortepiano orkestr üçün konsertə olmuş oldu. Həmin bu konsertə Şostakoviçin oğluna həsr eləmişdi. Oğlu da hal-hazırda həm dirijor, həm də piyanoçu kimi fəaliyyət göstərir. Maksimə həsr eləmişdi. Hətta əgər səhv etmirəmsə, bu əsər Şostakoviçin fortepiano üçün yazdığı sonuncu əsər hesab olunur. Bir də bu əsər, deyim ki, Şostakoviçin ümumiyyətlə əsərlərinə qulaq asanda biraz tam olaraq sanki özünü hazır eləməlisən ki, mən Şostakoviç musiqisinə qulaq asıram. Lakin bu əsərdə o yox idi. Daha sonra biz yəni bu əsər haqqında oxuyanda fərqə qeyd elədi ki, bunu məhz oğluna oğlu üçün bəstələnmişdi. Oradan belə qənaətə gəlirəm ki, çox güman ki, burada bir qədər uşaq elementləri deyim, yoxsa yəni daha nağılvari musiqi demişdim belə konsertdə. Aha, orada nağılvari səslənmə var idi. Mən bəlkə ona görə daha biraz qəbulu asan gəldi bu əsərin. Amma normalda Şostakoviç musiqisinə qulaq asanda fikrimcə konsertə gəlirsinizsə təkcə Şostakoviç musiqisinə qulaq asıb çıxmaq lazımdır. Çox yəni ağırdı, çox gözəldir, amma eyni zamanda da ağır musiqisi var. Bu əsər haqqında isə deməz yəni elə bir ağırlığı var. Yəni ağır dediyimiz o orkestrovkası o qədər mükəmməldir ki, o qədər belə deyim də, o fərqli-fərqli alətlərin istifadəsini o qədər gözəl bacarır ki, onun skripka orkestr üçün konserti elə nəyə desən dəyər. Çox simfoniyaların özü, yəni Leningrad simfoniyasının özü, yəni Leningrad blokadada olanda yazılmış bir musiqidir. Yəni o qədər gərginlikdə yazılıb ki, o mənada həqiqətən
yanında Şostakoviç musiqisini dinləmək bir qədər hazırlıq məkansız olmasına hazırlıq elə bilir. Amma bu bir növ həm oğluna hədiyə idi, 19-cu yaş günü münasibəti ilə ona hədiyə eləmişdi. Yəni, hiss olunurdu orada ki, bir yüngüllük, bir nağılvarilik var bu əsərdə. Yəni, çox da çətin deyildi. Öyrəşdiyimiz Şostakoviçdən bir qədər uzaqlaşmağa çalışmışdı bəstəkar, məncə bacarıb. Hər halda nəzərə də almaq lazım ki, bəlkə ola bilsin, o özü də düşünüb ki, 19 yaşlı piyanoçuya nə qədər çətin bir orkestrovka, daha doğrusu əsər yazmaq olar ki, yəni o baxımdan onu da nəzərə alıb bəlkə də müəyyən, belə deyim də, daha nisbətən çətin olmayan bir əsər yaradı. Amma Filip Kapaçevski öhdəsindən yaxşı gəldi deyə düşünürəm. Filip Kapaçevski haqqında qısa olaraq deyim ki, 90-cı il təvəllüdlüdür. Hələ o qədər də çox yaşı yoxdur. Yəni, gənc ifaçılardandır. Bir çox müsabiqələrdə çıxış eləyib. Bunlardan ən çox adı qeyd olunan Schubert adına festivalda, müsabiqədə çıxışıdır ki, Almaniyada baş tutmuşdu. Səhv eləmirəmsə, birinci yerə layiq görülmüşdü orada. Başqa müsabiqələrdə də təbii ki, birinci yerə layiq görülüb. Dünyanın bir çox ölkələrində olub, lakin Yaponiyada ona xüsusi sevgi var ki, onun ifasının, Chopin'in əsərlərindən olan ibarət ifasını disk yazısına çevirmişdilər. Bayaq qeyd elədiyimiz kimi Azərbaycanda da bizim bildiyimiz 3 dəfə olub. Onun müsahibəsində qulaq astım. Bir fikir dedi ki, mənim üçün publika çox önəmlidir. Yəni, hər kəs, hər ifaçı üçün önəmlidir. Yox, bəzən ifaçılar var, deyirlər ki, yəni mən publikanı həyəcan mənbəyi hesab eləmirəm. Amma Filip Kapaçevski onu vurğuladı ki, məsələn, mən birinci gün o publikaya çıxıb konsert verirəm və müəyyən nələrsə hiss eləyirəmsə ki, burada o qədər də maraq doğurmur. İkinci dəfə daha çox həyəcan keçirəcəm. Əslində, bizim publikanın, yəni publika haqqında da fikirləri maraqlı olardı. Amma heç yanda səsləndirməyib bu barədə. Ümumilikdə demişdi bunu. Və bir də maraqlısı oldu ki, onu qeyd elədi ki, ifaçı üçün, yəni ona görə yuxu çox önəmlidir. Konsertə çıxmamışdan öncə çox gözəl yuxusunu alıb çıxmalıdır. Bir şeyi də vurğuladı ki, hətta bir konsert olub ki, o tam olaraq səhnəyə çıxmağa 2-3 dəqiqə qalmış, yuxudan oyanıb və deyir, tam əhval-ruhiyyəli, yatmış, doymuş halda səhnəyə çıxdım. Yəni, çox razı idi halından ki, tam olaraq yuxusunu almalıdır. Hər bir ifaçının da belə qəribə xüsusiyyətləri var, yenə də maraqlıdır. İfası barədə qısa olaraq onu deyim ki, çox yüngül və klasik ifası var. Yəni, insanı yormayan tərzi var. Məsələn, o qədər ağır akordları sonra deyərdim daha çox məsələ Chopin ifa eləməyi Chopin üçün Chopin əsərləri üçün bir ifaçıdır deyərdim, eləcə də Çaykovski əsərləri olsun, yəni çox yüngül ifası var. Hər bir piano çiyəsində qulaq astığınız zaman, hansısa bir əsər fərqli ifaçılarda qulaq astığınız zaman, əslində siz özünüz də buna təcrübədən keçirdiyiniz zaman şahid olacaqsınız, hər birinin özünə məxsus yanaşma tərzi olur. Və Məkkiyano qeyd elədi, məsələn, Marta var dünyanın şöhrətli piano çiyəsi, onun ifasına qulaq astığınız zaman daha baxmayaraq ki, qadında, yəni orada zəriflik, yəni zərifliyi bir o qədər duymaq mümkün deyil məsələn. Amma elə piyanoçular var ki, o hətta ən, belə deyim də, çətin ifası, texnika baxımından çətin olan əsərləri bilə o qədər zərifliklə, o qədər incəliklə yanaşır ki, hər bir piyanoçuda fərqlidir. Yəni, o baxımdan fərqli-fərqli ifaçıları dinləməyiniz əslində o mənada çox maraqlı olar, çox maraqlı təcrübə olur. Fikir formalaşacaq sizdə ki, yəni hər ifaçı hansı formada, necə yanaşır? Yəni, o baxımdan biz özümüz də bunu təcrübədən keçirdirik. Yəni, siz də eləyə bilərsiniz. Çox maraqlıdır. Çox, belə deyim də, insanda hər dəfə, hər əsərə o ifaçının gözünə yanaşmış oluruq və özümüz üçün aydınlaşdırırıq ki, əslində bizim ruhumuza yaxın olan nədir və s. Dinlədikcə axtarışda da olur insan ki, yəni burada nə var, o birisi ifaçıda hansı akordları necə ifa eləyir, barmaqları necədir.
Yəni maraqlıdır. O vurğulamaq məsələsi var da, bəzi ifaçılar bəzi məqamları çox xüsusi ilə vurğulayır, onların ruhuna yaxındır. Bəziləri o əlbəttə ifa edirlər, amma o duymaq məsələsi həqiqətən də hər birində fərqli olur. Sonuncu ifa olunan əsər isə Rahmaninovun simfonik rəqsləri oldu. Bu əsər 1940-cı ildə tamamlanıb və sonuncu onun major tonallığında yazılmış əsərdir. Əlavə olaraq bir məlumat qeyd edim ki, Rahmaninov əslində kök etibarilə Rəhman, yəni biz onu çox musiqi dövlətində hər zaman deyirdik. Əslində türk əsirlidir. Onu biz Ayda xanımın yanına getdiyimiz zaman o demişdi ki, Anna Axmatova əslində Əhməd sözündən gəlir. Yəni kökləri əslində türk əsirlidir. İndi mən Rahmaninovu türkləşdirməyə dəxt etmirəm. Amma ümumi olaraq hamısının kökünə gedib çıxanda heç də tam rus belə deyim də olmadığını görmüş oluruq. Hətta Baradinin Knyaz İqor operası ilə bağlı Ayda xanım bizim müəlliməmiz, Ayda Musiqişünas, o belə bir kitabı tövsiyə etmişdi. Az İya kitabı, Orca Süleymanovan. Həqiqətən də tövsiyə edirəm, oxuyun və orada həqiqətən fərqinə varırıq ki, əslində türk xalqlarının tarixi, türk xalqlarının mədəniyyəti o qədər qədimdir ki, amma onlar özləri üçün deyərdim ki, bir mədəniyyət uyduruqlar bir növ. Bir qədər kobud səslənsə də həqiqətən də o ruslar. Çünki orada elə özündə də, Knyaz İqorun özündə də görürsən ki, türklər var da, yəni orada da ikinci pərdədə konkret olaraq türkləri görmüş oluruq. Yəni hər halda musiqidə hər nə qədər konkret olaraq rusların belə deyim də təqdimatında olmuş olsa da bu şəxslər, amma araşdıranda çox maraqlı məqamlarda köklərində fərqliliyi görünür. Olur. Bu simfonik rəqslərdə Rahmaninov özünün başqa əsərlərindən olan mövzularını da istifadə etmişdir. Məsələn, birinci simfoniyasından daha sonra sonda Diez İra mövzusunda istifadə etmişdir. O çox məşhur mövzudur və hansı ki bir çox bir sıra bəstəkarlar da müraciət etmişdir. Ümumi olaraq həqiqətən də gözəl idi. Çox maraqlı belə deyim də Fadi İbrahimov hər zaman bu fərqli mövzulara, fərqli əsərlərə müraciət etməsi həqiqətən də sevindirir. Siz də əgər həmin konsertdə olmuşsunuzsa, nə düşünürsünüz, yazsanız çox sevinərik. Bu videoda bu qədər. Növbəti videolarda görüşərik. Hələlik.